Salam, xoş gördük Cavid bəy. Sizi daha yaxından tanımaq istərdik. Cavid bəy kimdir? Bəli, əziz izləyicilərimiz. Mən Əliyev Cavid Cahidoğlu. Ağcabədi rayonunda dünyaya gəlib. İlk işim PVC işi olaraq iş həyatıma başladım. Daha sonra işlərimi genişləndirmək üçün Türkiyənin İstanbul şəhərinə üz tutdum. 3 il cam balkon işlərində usta olaraq çalışdım, amma hər zaman öz işimi qurmağa can atırdım. Və daha sonra Garden Yapı şirkətinin rəhbəri Ergün bəy ilə tanış oldum. Ergün bəyin bir neçə işlərində uğurlu fəaliyyət göstərdikdən sonra məni firmaya ortaq olaraq birlikdə çalışmağa dəvət etdi. 18 illik Türkiyə həyatımda Türkiyənin bir neçə şəhərlərində bir çox layihələri həyata keçirdik. Və bu işlərin uğurlu olduğunu gördüm. Ergün bəylə məsləhətləşib bu layihəyi Azərbaycana daşımağa qərar verdim. Azərbaycana gələrək Garden Lux şirkətini ərsəyə gətirdim. Artıq 6 ildir Azərbaycanda bioklimatik, pergola, qış bağçası, cam tavan, giyotin cam, zip pərdə və buna bənzər bir çox sistemlərimiz var. Sistemlərimiz alüminium, aksesuar, Türkiyə istehsalı olaraq motor, pult, kart, bu sistemlər, elektron sistemləri isə Almaniya, Fransa istehsalıdır. Və buna görə də gördüyümüz hər bir işə 10 il sistem garantisi, 3 il motor və elektron garantisi, 2 il isə ücretsiz servisimiz mövcuddur. Cavid bəy, Azərbaycanda bu sistemlərlə hansı böyük şirkətlərlə iş birliyiniz olub? Bəli, Azərbaycanda çalışdığımız şirkətlər, böyük şirkətlər olaraq Sivris, Port Baku, Caspian Mayer, Greens Mall, Deniz Mall, Xəzri İstirahət və Sağlamlıq Mərkəzi, Azur Business, Royal Park, Enerji Klub, Xətai Plaza və digər böyük layihələrdə iştirakımız Garden Lux'un etibarını, keyfiyyətini təsdiq edir. Bir müştəri kimi işlərinizlə necə yaxından tanış ola bilərik? Əlbəttə, müştəri məmnuniyyəti bizim üçün çox önəmlidir. İstənilən sosial şəbəkələr və ya ofisimizə gələrək showroomda qurulu sistemlərlə yaxından tanış ola bilərsiniz. Dəyərli müştərilərimiz, yeni layihələrinizlə görüşmək üzrə. Bizi izləməyi unutmayın.